yəqin ki, o taht tacında əyləşən xanım xatın da sənsən. Çox gözəl, Elnur, hədiyənə görə çox sağ ol, əziz dostumuz. Səmar Əksurxu, görürsünüz da, bak sizin kuklalar. Siz de varsınız dostlar, siz de. Her siz de onda. Her öz kuklasını götürsün, geçsin. Ben istedim, sevimkarımızın valideynim ben buna davet edelim. Xayiş edelim. Zehra Hanım, ben sizi istedim buna gelesiniz. Çok xayiş edelim. Dostlar, rəfiqələr, dəyərli qonaqlar, iş yoldaşları. Bu axşam həm də sizə doğma insanlar bir araya toplaşıblar. Və əzizimiz Ərvinin günləri sayılmaqlı 35 illik doğum günündə, 35-ci doğum günündə gecənin ən şirin məqamı hayatın şirin olsun. Ömründen geçen her bir gün nağıllara benzer olsun. Nervin, hoşbəxt ol her zaman. Zehra Hanım, gel buraya. Ben sizi de tebrik ederim. Allah size canı sağlık versin. İnşallah nevelerinizin güzel günleri görürsünüz. Nervin, gel buraya. Zehra Hanım,